Ölkəmizdə ənənəvi idman növləri ilə yanaşı digər növlər də sürətlə inkişaf etməkdədir. Bunlardan biri də real aikido-dur. Ən böyük üstünlük isə istənilən yaşda bu idman növü ilə məşğul olmağın mümkünlüyüdür. Daha ətraflı indi izləyəcəyimiz süjetdə. Serbiyada yaranan real aikido döyüş sənəti Yaponiya idman ənənələrindən budo prinsipləri və samurayların şərəf kodeksinə əsaslanır. Bu idman növündə yaş və çəki kimi məhdudiyyətlər yoxdur. Real aikido vasitəsilə insan fiziki və mənəvi cəhətdən inkişaf edir, silahlarla işləmə bacarığını və müxtəlif özünü müdafiə fəndlərini, iradə və cəsarətliliyi xüsusiyyətlərini təkmilləşdirir. Real aikido federasiyasının prezidentinin ikinci müavini Elçin Dadaşov bu idman növünün ölkəmizdə inkişafı haqqında danışdı. Azərbaycanda ümumiyyətcə qeyd edərdim ki, inkişaf çox sürətlə gedir və son 6 ildə bütün dünya üzərində real aikido sahəsində Azərbaycan 6 il ard-arda olaraq birinciliyi əldə etmişdir. Real aikido öz-özlüyündə həm qırıcı, həm boğucu fəndlərdən, eyni zamanda da rəqibi zərərsizləşdirmə metodlarından ibarətdir. 4 yaşından 13 yaşına qədər olan uşaqlar üçün xüsusi hazırlanmış proqram var. Oyundan ustalığa doğru proqram adlanır. Və eyni zamanda da həm xanımlar, həm bəylər yaş, çəki, boy məhdudiyyəti olmadan bu idmanla belə məşğul ola bilərlər. Paralel olaraq Beynəlxalq Aikido Federasiyasının məşqçisi olan Elçin Dadaşov güc strukturlarında çalışan işçilərin bu idman növünə xüsusən maraq göstərdiyini bildirdi. O, müxtəlif sahələrdə fəaliyyət göstərən insanların həm sağlamlıq, həm də özü müdafiə üsullarını öyrənmək üçün real aikidoya maraq göstərdiyini söylədi. Sıravi vətəndaşlarla yanaşı, polis nəfərləri, hərbiçilər, can güdənlər, xüsusi təyinatlar və digər güc strukturlarının əməkdaşları da bu idman növündən yararlanırlar. Fərqi yoxdur, hər hansı bir idman növündə məşğul olmaq sağlamlıqdır. Və real aikidoda həmçinin idmançılara həmi sağlam düşüncəni, eyni zamanda sağlam həyat tərzini aşılayır və bununla da yanaşı tələbələrin həm psixoloji, həm fiziki durumlarını genişləndirir. Maliyyə sahəsində çalışan və real aikido ilə bir ildir ki, məşğul olan narıncı kəmər sahibi Əli Bala Ağayev bu idman növünə başladıqdan sonra həyatındakı dəyişikliklər barədə danışdı. Bir il öncə mən özünü müdafiə sənəti olan real aikido məşqlərinə başlamışam. İntensiv olaraq həftədə 3 dəfə məşqlərə qatılıram. Maliyyə sahəsi mütəxəssisi və peşəkar olduğum üçün oturaq həyat tərzi idi və bu elə bir növ durğunluq yaratmışdı, belə deyə. Son bir il ərzində bu sahə üzrə məşğul olduqdan sonra özümdə həm fiziki, həm mənəvi gümrahlıq və mənəvi cəhətdən daha özünə inam artıb. Real aikido ilə məşğul olan gənc idmançılar da fikirlərini bizimlə bölüşdülər. Əslində biz bundan əvvəl bir neçə idman yerlərinə başvurmuşduq. Sadəcə real aikido daha çox istədiyimə görə bu idman növünə məşğul olmağı seçdim. Özgüvənim artıb. Bu idmana gəldikdən sonra artıq özüm müdafiə sənətini daha yaxşı mənimsəmişəm. Çoxdan ən çox dostumdan həmişə gedəndə evə məktəbdən savaşırdıq. O vaxtdan ucu mən başladım idmana getmək. Medal qazanmamışam, ancaq kəmər imtahanlarına gedəndə kəmər qazanmışam. Real aikidonun ölkəmizdə bir neçə məktəbi var. Bakına yanaşı, Sumqayıtdə da fəaliyyət göstərən məktəblərin əsas funksiyası idmanın təbliğatı, o cümlədən sağlam həyat tərzinə verilən önəmdir.